Əkbər, tamam. yerini rahatladın. Həyat yoldaşının çox gözəl səsi Qeyradi var, bilirəm. Aha, nə, mən bilmirdim. Hə, çox adam bilmirdi. Çünki Əkbər özü sənət aləmində olduğu halda və əlində bir şans olduğu halda ki, həyat yoldaşına dəstək olsun, onu kömək etsin, onu çəkib gətirsin. Niyə qoymursan? Hı? Niyə? Hı? Bundan sonra... Ay, nə olub ki, cəmatı? Elə şey olar. Çox gözəl oxuyur. Yəni. Konservatoriyanı bitirir. Bəli, təhsilli, çox gözəl vokal ifaçısı da Əkbərin həyat yoldaşı. Amma bayaq dediyin suallara aydınlıq gətirmək istəyirəm və s. Mənim gözümün düşmanıdır ki, əgər ailədə kişi səhv olduğu təqdirdə belə bilir ki, yanlış yoldadır və yumruğunu masaya vurur ki, mən deyən olmalıdır. Bax, ondan bir şey yoxdur. Bəli. Nə var, nə var ki? O burada mənə Bağdatda kör xəlifə deməkdir. Qadın düzgün məsləhət vermiş olsa da, düzgün söz söyləmiş olsa da, sənin sözün yox, bəli, mənim sözüm keçərli olmalıdır. Bizdə belə bir hal yoxdur. Eqodur bu, məncə, həqiqətən də çox pis tərəfidir. Yəni, əlbəttə mən kişiyim deyə hər dəfə düz deyə bilmərəm ki, ola bilər sən nəyisə doğru tərəfdən görməyə bilərsən. Sözsüz, sözsüz deyir, ərlə arvadın torpağı bir yerdən götürülməlidir və sözdə də, fikirdə də, əməldə də, amalda da onlar orta məxrəcə gəlməlidirlər. Mən dəfələrlə bunu şahidi olmuşam, məsləhət vermiş kimi olmayım. Nəticəsi də çox gözəl olub. Bəli. O ki, qaldım növbələşməyə. Bəs belə ailə olur insanlar. Çünki məqamlar var ki, məsələn, bizim həyatımızda olan insanı deyək, məsələn, rəfiqəmizdir və yaxud da bəyin ətrafında olan dostlarıdır. Bəli, bəli. Onların ona ziyan verdiyini, onun qısqancılığını çəkdiyini, onun ayağından çəkdiklərini bəzən həmin insan özü görmür. Amma ola bilər ki, həyat yoldaşı daha həssas yanaşır və görür, deyək ki, o sən yaxşılığını istəmir. O qədər olur belə məqamlar ki, deyirsən ki, o insandan gözüm su içmir, o sən yaxşılığını istəmir. O yaxşı dost deyil. Kənardan yaxşı görür. Məsələn, məqamda o olmadı ya sənin yanında. Amma bəylər var, yoxdur, yox elə yox. Mən demişəm Kənan üçün onu. Olub mu belə? Çıxıb mı? Sözün düz çıxıb mı? Mənim sözüm düz çıxıb və... Gəlib mi sən deyənə? Bir dəfə də yox ha, dəfələrlə demişəm ki, o biraz onun buğabürcüdür, o dediyini deyir ki, elə mən deyəndə. Amma mən onu demişəm ki, bax, yadına gəlir, mən deyirdim, filan kəs belədir, elədir. Gördün necə oldu? Yəni, mən onu çox demişəm ona və dediklərimin hamısı, qadınlar kişilərdən daha çox həssaslar və daha çox qabağı görürlər. Kişilərdə o hissiyat yoxdur. Bir də ki, mən həyatda daha çılğın və emosional olduğuma görə, yəni mən insaytivanı, təşəbbüskarlığı həmişə öz üzərimə götürmüşəm. Çünki bütün məsələlərdə xoş deyirəm ki, təşkilatçılıqda mən öndə olum. Bu, yəni müştəbehlikdən irəli gəlmirə. Mən o işdə yaratmışam. Yəni gözəl nəticəsi olub yekun etibarilə. Ona görə ailədə də elə. O ki, qaldı... Bilirəm ki, uşaqlara da çox həssas yanaşırsan. Ooo, dəhşət dərəcədə. Maşallah, indi böyük. Əkizlər bürcü. Yəni onlar necə oxudular. Hazırlığa da özüm aparıram. Bəlkə də bilirsiniz necədir? Sənət adamı üçün çətindir də. Bax, uşaqları səhər tezdən mən 8 işləmiş oyanmalıyam ki, onları dərs aparım. Nə olursa olsun, hazırlığı özüm aparıram, hazırlıqdan gətirirəm. Düzdür, növbələşirik həyat yoldaşımdan. Amma ən çox o yük mənim üzərimdədir. Nə yaxşı, bax, bu dəstəyin çox gözəl tərəfindir. Maşallah, hər yerə çatmaq, hər işi görmək də adamın üçün, var sənət adamları deyir, mən iş adamıyam, mən sənət adamıyam, mən bura belə gedirəm. Yo, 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 ki, mən öqo xasiyyətimə görə, düzdür yoldaşımın səsinə görə mən onu məhrum eləmişəm. Yəni, Müslüm Maqamayev adına akademik filarmoniyasında çalışır, işləyir. Yəni, sənətini çalışır. Amma efirlərə imkan verməmişəm. Yanımda, olanda da yanımda. Olsun da yanında oxu.